Geleceğim artık ben buralardan. Artık izimi de takmayacaksın. Seni her defa bezdiren o suallardan yine verim diye yalvaracaksın. Sende ürək var mı görən deyirəm? Qan axır mı sənin damarlarından? Şam yananda göz yaşı dəriyən, vicdanın sızlar mı bəs yalanlardan? Gedirəm. Səsim də ögeləşəcək. Üşüyəcək vücudun soyuq məzar tək. Bəlkə axtaracaq, ya öyrəşəcək anasız, atasız, yurtsuz yetim tək. Əllərim arayacaq siyah telini, amma əllərimi daşa çəkəcəm. Bilmirəm, sevəcəm mən sənsizliyi, yoxsa sənli, sənsiz ikən yora köçəcəm.